Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə Naxtovanda kardiologiya və kardiovaskulyar cərrahiyyədə yeniliklər mövzusunda beynalxaq elmi konfrans keçirilib. Konfrans Dövlət Gömrük Komitəsinin Tibb Xidmət İdarəsinin Elmi Təcrübə və Tədris Mərkəzinin və Mərkəzi Gömrük Hospitalının birgə təşkilatçılığı, Naxtovan Baş Gömrük İdarəsinin və Naxtovan Muxtar Respublikası Səhiyyə Nazirliyinin dəstəyi ilə baş tutub. Əvvəlcə konfrans iştirakçıları Ulu Öndər Heydər Əliyevin abidəsi önünə güldəstəsi qoyub xatirəsini yad ediblər. Daha sonra isə Heydər Əliyev muzeyi ziyarət edilib. Konfransda çıxış edən Dövlət Gömrük Komitəsinin sədri, Gömrük Xidməti General Leytenantı Şahin Bağrov bildirib ki, Gömrük orqanları Ulu Öndərin yüz illik münasibəti ilə bir sıra sosial-mədəni, kütləvi tədbirlər keçirir və Naxçıvanda baş tutan bu elmi konfrans da tibb sahəsində faydalı müzakirələrin, fikir mübadiləsinin aparılmasına şərait yaradacaq. Digər çıxış edənlər Heydər Əliyevin ölkəmiz, xalqımız qarşısındakı müstəsna xidmətlərindən, tibb sahəsinin inkişafı istiqamətində atdığı addımlardan bəhs ediblər. Daha sonra Heydər Əliyev və Azərbaycan səyyəsi adlı video çarx nümayiş etdirilib. Konfrans panel müzakirələrlə davam edib.